demokratiya yaradan, neçə ildir dünya ölkələrinə girir demokratiya yaratmağa. Demokratiyanın mənası nədir? Bəli, sizdə budur. Gedən, cinayət eləyə, diktatorluq eləyə, axırda da deyə, mən nəfti sevirəm. Dili ilə, dedim, mən nəfti sevirəm. Bütün nəfti olan ölkələrin hamısına xəbərdarlıqdır bu. Sabah hər hansı ölkədə o istəsə, tüm nəfti sevir. Amma belə olmayacaq. Bir nəfər tapılacaq, onu yerində oturtacaq. Və o başlandı. İkinci dünya müharibəsindən büyünə qədər ona daşatan olmamışdı. Elə bilirdi ki, elə belə olar. Amma indi hər hansı bir ölkəyə getsə, ona lazımdır qorxucu, ona lazımdır millətləri qovalar və hər yerdə də mümkün olmayacaq ona. Çünki o ərsəni özünə, ona da bu cümləni də deyim, qutarım bundan. Ona fərqi yoxdur, deyim. Hər kəs onun iradəsi ilə müxalifət eləsə, faşist budur. Öyrənsinlər faşist deyənlər. Hər kəs onun iradəsi ilə müxalifət eləsə, istəyi ilə müxalifət eləsə, o öldürəcək. Fərqi yoxdur. Mütləqə olsun, ya müqəyyədə olsun. Bax, bunu eşidim gəni. Fərqi yoxdur. Vilayət mütləq olsun, ya müqəyyəd olsun. Mütləq Xamneydir. Sərbazi Sərdar Süleymanıdır. Gördünüz necə oldu o mütləqə. Müqəyyəd Sistanıdır. Yaratdığı Həşdüşşəbidir. Düzdür. Gördünüz Həşdüşşəbini Sərdar Süleymanıdan qabaq verdi. Yəni ona səni istəyib başı qarışdıra mütləqinə müqəyyədinə öz işin görə. Ziddi vilayəti fəqih müqəyyəddir. Ziddi vilayəti fəqih Amerikadır. O bir məsələdir. Müqəyyəd mütləq. Kim buna qəbul edir, kim ona qəbul edir? Məsələ şəriidir. Bu fətva budur, o fətva budur. Amma onların heç birisi ziddi vilayət fəqihdir. Bir məsələyi ki, onun əsası içtihadından ola, içtihadından olanın da adına ziddi vilayət fəqih deməzlər ki. O, Amerikanın sözüdür. Baş qarışdırsın, mütləq ilə müqəyyədə bunları məşğul eləsin. O istədiyi var, mütləqi də öldürəcək, müqəyyədi də öldürəcək. Ona fərqi yoxdur. Ona gəlirlər faşist. Bu günləri nəticə nə oldu? Nəticə budur. Müsəlmanlar izzət qazanıblar. Müsəlmanlar saadət qazanıblar. Müsəlmanlar sədaqət ilə iş görüblər. Müsəlmanlar piruz olublar. Və dünya da buna qiymət verir. Və hamı da gördü bu qiyməti. Yer kürəsi yaranandan Sərdar Süleymanının təşri cənazəsi hələ məlakələr görməmişdi. Səhlidir mən olam, ya səhlidir sən olasam. Və dünya da baxdı, öz qiymətini də verdi. Ona görə də indi bu günləri hamı deyir, təbbət yəda əbi, ləhəbin və təbb. Şir olsun o əllər, ki Sərdar Süleymaniyə təcavüz elədi. Lan olsun o dil ki Sərdar Süleymanının qətlinə əmr elədi. Onların zillətin Allah bizim gözlərimizə görsədəcək Həzrətin zuhurindən qabaq. Onların zillətin bu gözü ağlar insanların gözlərinə görsədəcək Həzrətin zuhurindən qabaq. Bugün bizim vəzifəmiz, ölkələrimizin vəzifəsi, hamısı qardaşlıq, birlik, dostluq, əlaqələr, səmimiyyət, əhli təşəngü, əhli təsənnün, bütün insanların hamısı bu günləri qardaş olmalıdır, əl-ələ verməlidir, çünki qədimçilərdir, deyərlər kətdə bir dəllək tapılıb,
çəkili yandan qoyur. Çətdə bir dəlləh yaranıb, çəkili yandan qoyur. Böyük bir dövlət teröristi belə bir zamanda müsəlmanların və insanların vəhdətdən başqa, səmimiyyətdən başqa fərqi yoxdur. Qəbilələr, ölkələr, qonşular hamısı əl-ələ verməlidir. Pərvərdigara əllərimizi naumid qaytarma. Amin. Mən duayla